Gilələri daha böyük. Dadı isə şipşirin. Çəksi isə digər üzüm sortlarından ağır olur. Söhbət Yevlax sakini Vidadi Şöybovuncalıq üsulu ilə yetişdirdiyi üzümdən gedir. Rayonun Ərəbbəsirə kənd sakini yüksək məhsul əldə etmək üçün iki mərtəbəli calıq üsulunu seçib. İxtisasçı agronom olan Vidadi Şöybovun zəhməti öz bəhrəsini verib. İkinci ilində yeni üzüm sortu məhsuldarlığı ilə yanaşı iri gilələri ilə də digər sortlardan fərqlənib. Son illərdə yeni bir salıq üsuluna əl atmışıq. Ona deyərdik iki mərtəbəli salıq üsulu. Bu üsulla yeni növ üzüm sortu əldə etmişəm. Bu üzüm sortunun başqa üzüm sortlarından fərqli ondan ibarətdir ki, bu üzümün həm giləsi iridir, həm də dadı çox qəşəng şirindir. Hal-hazırki vəziyyətdə üzümün ikinci il olmasına baxmayaraq, orta hesabla hər salxımın çəkisi 1 kiloqramdan 2 kiloqram yarıma qədərdir. Dadı necədir? Dadı çox qəşəng, yaxşı. Tam bazar azıq qabiliyyətinə malik olan üzüm sortlarından biridir. İsti iqlimi ilə seçilən Yevlaxda üzüm yetişdirmək o qədər də asan başa gəlmir. Ərəbbəsirə kənd sakini məhsulu həm quşlardan, həm də vəhşi canlılardan qorumalı olur. Bazara çıxarılan məhsulun qiyməti isə hələ ki təsərrüfatçının ürəyincədir. Qeyd edək ki, kənd sakini calıq üsulu ilə yetişdirdiyi yeni üzüm sortunu gələcədə daha geniş sahələrdə becərməyi düşünür. Bu indi bir partiyə getməyədə.